Azərbaycanın şəxsiyyətinə salam. Hər bir işdə olduğu kimi, qayda-qanun mütləq məsələdir və bu təbii ki bizə media işçilərinə də aiddir. Düz mədrub deyə bilmərəm ki, bizim işimizlə bağlı qanun yox, yox idi. Əksinə, qanunumuz var. Sadəcə olaraq yeni tələblər yeni qanunu da tələb eləyir. Gəl yəni, yadıma salağ. 4-cü sənaye inqilabının assanasındayıq. Digər tərəfdən Azərbaycan müharibədə qalib gəldi. 3-cü bir tərəfdən nəzərə almaq lazımdır ki, bizim həyat tərzimiz sürətlənib. 4, 5, 6-cı məqamlarda saya bilərdim, amma bütün bunların hamısını ümumiləşdirdikdə bəlli olur ki, məs həqiqətən də Azərbaycanın mediyası üçün yeni qanun mütləqdir. Bu istiqamətdə danışmaq niyyətimiz var. Elə ona görə də Milli Televiziya və Yayım Şurasının aparat rəhbəri Fazil Novruzov bu gün real intervyuda qonağımızdır. Aziz mənim hər vaxtınız xeyir, xoş gəlmisiniz. Salam alaykum. Təşəkkür edirəm dəvətiniz üçün. Hazırda media haqqında qanun layihəsi üzərində iş gedir və Milli Televiziya və Radio Şurası bu prosesdə necə iştirak edir? Doğru qeyd ettiniz. Media haqqında qanun layihəsi üzərində iş davam edir, amma mən bir mərhələ geri qayıtmaq istərdim. Bildiyiniz kimi, kütəbi informasiya vasitələri haqqında sahə Azərbaycan da bir sıra qanunvericilik aktları ilə tənzimlənir. Onlardan kütləvi mərfa vasitələri haqqında, televizya və radio yayımı haqqında, ictimai televizya radio yayımı haqqında, telekommunikasiya haqqında qanunlar, hmm. qanunlarımız və digər normativ hüquqi aktlarımız vardır. Amma biz biraz diqqətli olsaq, baxarık ki, həmin qanunlar hamısı təqribən bir 15-20 il ərzində bundan qabaq qəbul olunmuş qanunlardır. Media sahəsi çox dinamik inkişaf edən bir sahədir. Bildiyiniz kimi informasiya kommunikasiya texnologiyaları sürətli inkişaf edir və bunların inkişafı medianın hazırlanmasından tutmuş qəbuluna, qavranılmasına kimi bütün baxışları dəyişir. Özlüyündə təbii ki, burada medianın tənzimlənməsi sahəsi də dəyişir və burada metodlar dəyişir, baxışlar dəyişir. Bütün bunları nəzərə alaraq keçəndən bəri, yəni 2020-ci ildə Milli Televiziya Radiosu şurası müəyyən bir fəaliyyətdə bu fəaliyyət etmiş və e, təkliflər hazırlanmışdı. Bizim təkliflərimizin əsaslarından biri audial media bazarının araşdırılması oldu. Araşdırılması bizim media, audial media sahəsinin zəif və güclü tərəflərini bizə verdi, göstərdi. Hı hı. Və bunun əsasında hazırlanmış təkliflər hazırlandı, sistemləşdirildi və müvafiq orqanlara təklif olundu. Amma bir məsələ var ki, biz televizor radio yayım haqqında qanunda dəyişikliklər nəzərdə tutulmuşdu. Cənab prezidentin 12 yanvar 2021-ci il tarixdə imzaladığı fərmanla media sahəsində islahatların dərinləşdirilməsi nəzərdə tutulur və media haqqında qanun layihəsinin işlənilməsi təqemmuşdırlar və prezident administrasiyasına bu həvalə olunmuşdur. Bundan sonra bizim daha məqsədə uyğun hesab etdik ki, Televizor radio yayımı sahəsində də təkliflər hazırladığımız təklifləri daha sistemləşdirib, e, forma media haqqında qanununa daxil edilməsi üçün təklif edəyik və biz bu təklifləri etmişik. E, hazır və fikirləşirik ki, e, televizor radio yayımı haqqında ayrıca qanun, yaxud da kütləvi informasiya vasitələri haqqında ayrıca qanun əvəzində ümumi media haqqında qanunun işlənməsi daha doğru qərar olardı büdcəyətdə fəaliyyət göstəririk. Təbii ki, bizim verdiyimiz təkliflərə uyğun olaraq həm canlı, həm virtual olaraq, yəni e, görüşlərdə iştirak edirik, lazımi müvafiq yazışmalar aparılır. Deməli, təkliflər var, var və bu təklifləri həm də qanun həyatında görə bilərik tezliklə. Te tezliklə yəqin görəcəksiniz. Hələ ki açmıx, hələ ki bəlli məsələn müəyyən məqamları ürəyim dözmək soruşa bilərəm ola bilər. Amma bir məqamı dəqiqləşdirmək isəm standart formada fəaliyyət göstərən televiziyalar, söhbət bizdən gedir və internet televiziyalar. Bəlli məsələdir ki, biz icazə alırıq, lisenziya alırıq, təziliy alırıq, müəyyən öhdəliklər var. Bütün bunların hamısını keçmək lazımdır. Və digər tərəfdən internet televiziyalar var ki, onlar sadəcə olaraq internet üzərindən yayımlanır. Məsə qanun layihəsinin hazırlanması zamanı təqdim olunmuş təkliflərə görə internet televiziyalarının tənzimlənməsi nəzərdə tutulurmu? E, çox əziz sualınız üçün Bildirdim ki, bayaq e, ki suala cavab verəndə dedim ki, televizor radio yayımı haqqında qanun təxminən artıq 19 il bundan əvvəl qəbul olunmuşdur. Milli Televiziya Radio Şurası da 18 il bundan qabaq təsis olunmuşdur. Yəni o vaxtın tələblərinə görə yalnız ənənəvi televizor radio yayımları mövcud idi. Yerüstü yayım, peykayım, müəyyən kabel şəbəkəsi yayımları var idi. Bizim qurum yarananda adı bir misal çəkin bir ümummilikdə bir 25-26 Televizor radio yayımı sahəsində fəaliyyət göstərən bir subyekt mövcud idi. Hazırda bunlar onların e, sayı 100-ü keçmişdir. E, İnformasiya texnologiyalarının inkişafı artıq yayımın müxtəlif formalarını yaratdı, müxtəlif üsullarını e, tətbiq olundu. E, 20-ci əsrin 21-ci əsrin əvvəllərindən başlayaraq dünyada ümumiyyətlə Avropada rəqəmli yayım artıq keçildi. Azərbaycan da təbii olaraq e, 2011-ci ildən başlamış bu proses 2016-cı ildə rəqəmli televiziyə yayımının tam olaraq tətbiq olunması yekunlaşdırıldı. Artıq Azərbaycanda yalnız rəqəmli, e, rəqəmsal formatda televiziya yayımı həyata keçirilir radio yayımında bu hələlik ki analoq qalib bütün dünya ölkələrində olduğu kimi e, bunda obyektiv səbəbləri var təbii ki əhalilə bağlılməyə obyektiv səbəbləri var e, amma bu sayədə də iş gedir və Bakı şəhərində artıq bildiyiniz kimi rəqəmli radio da tətbiq olunur hə. və uğurla yəni sınaqdan keçib e, istifadə olunur. Digər məqam isə informasiya texnologiya inkişafında digər məqam isə Yayımın üsullarının fərqləndirilməsi oldu. Mm -hmm. Yayım üsulları yəni əvvəllər yalnız yerüstü yayım var idi, PK yayım, kabel yayımı. Artıq OTT platformaları yarandı, IPTV platformaları yarandı, internet üzərindən birbaşa yayım yayarandı. Bu kimi hallar təbii ki, məzmunun formalaşdırmasında iştirak edən subyektlər üçün daha bir üsullar verdi. İnternetin ümumiyyətlə Azərbaycan da əhali sayına görə inkişafı internet televizya kanallarının da inkişafına gətirib çıxardı. Amma müəyyən dərəcədə internetin sürətinin ə, hər bir bölgədə eyni cür olmaması, əhalinin internetdən istifadənin eyni cür paylaşılmaması, internet televizya və radio kanallarının auditoriyasının məhdudlaşdırılması ilə, ümumi məhdud, hə. məhdudluğu ilə, ə, yəni ə, diqqəti çəkir. Hə. Ə, Bunun qarşısında müəyyən dərəcədə inkişaf etmiş, məzmunu ə, artıq mükəllə, mükəmməl olmuş həmin internet televiziya və radio yayımçıları bizə müraciət edirlər ki, bizə də bir lisenziya mı, icazəmi verin, biz də yayımı nəinki internet mühitindən, həm də ki digər yayım platformalarından apara biləyik. Çünki auditoriyamı böyütmək istəyirlər. Buna Texniki cəhətdən imkan mümkün olsa da, hüquqi cəhətdən boşluqlarımız var. Hı. Və e, hüquqi boş, hüquqi qanunverici boşluğu bizə imkan vermir ki, həmin internet televiziya, radio kanalları ümumiyyətlə təbiiyyə qeydiyyatdan keçsin və ya, keçin, ya da lisenziyalaşdırılsın və onlara digər ortamlarda yayımə imkan verilsin. Hələlik bu sahədə tam boşluqdur. Biz təkliflərimizi vermişik ki, məyen bir yüngül prosedurla bunlar e, bu internet televizor radio kanalları prosedurla e, reystrə düşsün və təbii olaraq digər yayım ortamlarında yayımlanmaq imkanları olsun. Məsələn üçün kabel şəbəkəsində, IP TV ortamında, OTT platformasında bunlar yayımlandıranda onların məzmunun rəngarəngliyi artacaq onların reklam bazarı genişlənəcək və təbii ki, kolorid də böyüyəcək və rəqabət artacaq bizim media bazarında. Ümumiyyətlə onların monitoring sistemləri iyniqülləşəcək. Bu cəhətdən bizim bu təkliflərimiz var internet media sahəsində. Bunda avtomatiklərə növbəti sual yaranır, məsəl sosial medianın tənzimlənməsi ilə bağlı. Mən bayaqki suala hə. cavabıma bir əlavə edim, hətta indiki sualınıza da bu başlanğıc kimi olacaq. E internet üzərindən yayımlanan televizor radio yayımları üçün hər hansı bir proseduru keçmək üçün onların bir əsas olmalıdır. Bu ha. əsaslardan biri audio vizual bir proqramın yaradılması, audio vizual proqram kataloqunun və ya cədvəlinin olmasıdır. Hər bir audio vizual məhsulun yerləşdirilməsi internetdən yayım anlamına gəlmir. Yəni ki, təbiki qeydiyyat, lisenziya, icazə anlamına gəlmir. Yəni bu sahədə müəyyən e, dünyada e, qəbul olmuş bir meyarlar var. Audio proqramların proqram cədvəli və yaxud da proqram kataloqu olmalıdır. Hı -hı. Davamlı olaraq mediaya məşğul olan bir qurum olmalıdır. Bunlarla məşğul olan qurum artıq müraciət edəyəndə olacaq. Dediyiniz sosial şəbəkələrlə bağlı demək istəyirəm ki, belə bir hələlik bir təklif yoxdur. Biz də verməmişik bu təklifi və bu təklif müzakirə olunmayıb. Dünyada buna baxış müxtəlifdir. Son illər hətta bəzi ölkələrdə çox sərt sosial şəbəkələrin sərtləşdirilməsi, sərt tənzimlənməsi də tətbiq olunur ə bir misal çəkdim Avropa İttifaqında Avropa üzrə yəni ki məcburi bir direktiv var. Audiovizual media xidmətləri direktivi. Audiovizual media xidmətləri direktivinə 2018-ci ildə edilmiş dəyişikliklər 2020-ci ilin sentyabrında artıq qüvvəyə minmiş və Avropa İttifaqına üzv dövlətlər məcburi olaraq onlar öz qanunvericiliyində həmin inkorporasiyona etməyidilər. Orada əsas məqam video paylaşım platformaları, bura sosial şəbəkələr və YouTube daxildir, onların özünü tənzimləmə sisteminə keçməsidir və onların müəyyən tənzimləmə mexanizmlərində tətbiq olunmasıdır. Artıq hətta Avropa İttifaqında buna hmm. keçid olub, amma mən bildirirəm ki, media haqqında qanun layihəsində Millətçi televiziya radiosu tərəfindən də sosial şəbəkəyə, sosial media üzərində hər hansı bir tənzimləmə barədə bir təklif verilməmiş və belə bir təklifimiz də yoxdur. Çox çox demokratik yanaşma təhzidir bu. Bəli. Və düzdür, media haqqında qanun çox mən ə, hər halda danışırsınız, belə başa düşürəm, çox şaxəli bir qanun layihəsi hazırlanır. Belə olan halda həmin o qanunun üzərində, qanun layihəsinin üzərində hansı mütəxəssislərlə işləyir? Söhbət təbii ki, yalnız jurnalistikanı bilənlərdən getmir ə məcəh hakimdə qanun layihəsi üzərində e, e, cənab prezidentin fərmanın əsasən bu iş prezident administrasiyasına həvalə olmuşdur. Amma təbii olaraq biz keçən ildən müəyyən formalaşdırdığımız müəyyən təkliflərimiz var idi ki, televizor radio yayımı sahəsində təkliflərimiz. Onları yeni formada sistemləşdirib biz təqdim eləmişik. Mən bildiyimə görə media inkişaf agentliyi də bu sahədə çıxış edir, müəyyən təklifləri var. Digər aidiyyətli qurumlarda müzakirələr gedir təbii ki, bunlar. Mütəxəssislər müxtəlif yönlü mütəxəssislərdir. Mən söhbətdəm texniki istiqamətdən gedir həm. Bəs qanun layihəsi ictimai müzakirələri nə dərəcədə mümkündür? artıq demək olar ki bunu ictimai müzakirə də adlandırmaq olar. Görürsüz əli biz özümüz də bunu müzakirə edirik. Milli Televiziya Radio Şurası da keçən ildən başlayaraq təklifləri formalaşdıranda, demək istəsək ki, dəfələrlə bizim görüşlərimiz olulmuşdu ümummərkə televiziya yayımçıları ilə, ümummərkə radio yayımçıları ilə, kabel, IP TV operatorlarının nümayəndələri ilə, reklam media da reklamla mütəxəssislaşmış reklam agentlikləri ilə, production şirkədləri ilə hamsinan çox sayda görüşlərimiz olmuş və onlara onlardan müəyyən təkliflər alınmış və bizim verdiyimiz, təqdim etdiyimiz təkliflər demək olar ki, həmin sahədə, sahə iştirakçılarının hamısının təkliflərini əhatə edir. Ona görə də bu səbəbdən deyə bilərəm ki, artıq iqtisadi müzakirə burada olunub, yəni müəyyən bir təkliflər alınıb və hazırda da biz açıqıq, yenə də təkliflərə də açıqıq. E, Mediyanın İnkişafa Agentliyinin icraçı direktoru Cəhabə Əhməd müəllim də hörmətlə məhəbbətlə çıxışında demişdi ki, mail açıqdır, telefonlar var, görüşlər var, keçirilir, davam ettirilir, təkliflər alınır və lazımı müvafiq orqanlara təqdim olunur. Biz bir qeyd olaraq hal-hazırda indi daha çox bizdən danışıq televiziyadan, Hı -hı. amma verilmiş təkliflərə əsasən Milli Televiziya və Radio Şurasının özünü hansı yerlərlə gözləyir bizim təkliflərimizdə bir az e, bəli biz, milli televiziya radio şurasının özündə də müəyyən struktur yenilikləri təklif olunub. E, onlardan e, şura üzvlərinin təyin olunmasındakı bir az prosedurları biz fikirlə təklif edilmişdir ki, mümküncə yeni variant təklif olunur. Yəni misal üçün e, biz 9 şura özü var indiqam vericiliyə uyğun olaraq milli televiziya radio şurasında biz onu 7-yə salınmasını təklif ha. etmişik. E, reallığı nəzərə alaq, ümumiyyətlə dünya təcrübəsi var. 5-dən 9 arasında bir e, rəqəmlər olur. E, Kollegyallıq nəzərə alınmaqla, çünki qərarlar mütləq surətdə kollegyal qəbul olunmalıdır və biz 7 rəqəmini təklif etmişik. İkinci bir təklifimiz odur ki, şura üzvlərinin təyin olunmasında e, təyin olunması ardıcıllığında biraz 2 dəfədən çox olmasın. Hazırda bu məhdudiyyət yoxdur və şura üzvləri çox dəfələrlə təyin oluna bilirlər. Biz yeni nəfəs gətirməyi, daimi yenilənmələri nəzərdə tutaraq şura üzvlərinin maksimum 2 dəfə və hər dəfə 5 il olmaqla təyin olunmasını təklif etmişik. Ondan başqa aparatımın özündə də müəyyən struktur dəyişiklikləri təklif olunub və dəxdallıqlara getmək istəmirəm. Obstruktor dəyişiklikləri ümumiyyətlə Milli Televiziya Radio Qurumasının fəaliyyətinin bir balaca genişləndirilməsinin nəzərə alaraq alınır. Biz bayaq dediyim kimi e, fəaliyyətə başlayanda Iı, vurtut 25 26 yayımçı yaxud media subyektindən işlədir. Artıq 100-dən artıqdır. Monitorinq sistemləri dəyişilib, monitorinqə baxış dəyişilib, texniki üsullar dəyişilib, o üsullara dəstək formaları dəyişilib. Yəni ki, ə, IP vaxtı yox idi, OTƏ yox idi, Yə, internet üzərindən yayımlar yox idi. Bütün bunlar hamısı strukturda dəyişilləri, yəni zərur edir. 9-dan 7-yə düşmək. Bax indi baxırıq ki, 100-dən artıq subyektlərlə işləyirsiz, amma hər halda 9-dan 7-yə rəqəmi aşağı salırsınız. Burada Məndə belə fəlsəfəti yanlış, hər halda rəqəm qiymət rəqəmlər daha çox artmalı idi ki, daha çox. Yox, e, idarəetmədə biraz optimalla hmm. optimallığa gəlmək üçün, yəni orada 9 rəqəminin böyük bir əhəmiyəti yoxdur. Yəni kollegyallıq yenə də qorunur hmm. və 7 rəqəmi normal dünya təcrübəsinə əsaslanmış bir bu fikirdir və təklif olunub. Şuranın əsas fəaliyyət istiqamətlərində dəyişikliklər nəzərdə tutulur. Mu? genişlənmə nəzəri alınıb. Yəni e, fikrimizcə biz hazırda bizim əsas fəaliyyət istiqamətlərimiz televizor radio yayımı sahəsini tənzimləməkdir. E, ənənəvi televizor radio yayımı sahəsinin avtomatik olaraq artıq ənənəvi yox e, müəyyən yeni üsullarla televizor radio yayım sahəsinin tənzimlənməsi olacaq. E, nəinki ictimaiyyətin maraqlarını qorumaq, həm də e, audivizual media subyektlərinin özlərinin maraqlarını qorumaq bu prosesdə Reytin ölçmə sisteminin təkmilləşdirilmək və tətbiqini daha da təzələştirmək üçün müəyyən təkliflərimiz var, təkliflər də verilib. Və ə, yaxşı bir söz istifadə edisən, <laughs> əslində televiziya açılan ən belə ağırlı deyim, deməyim bilmirəm, amma hər halda reyting anlayışından söhbət gedirmək, televiziya kanallarının reytingin ölçülməsi sayəsində bəlli məsələdir ki, yenilik mütləqdir biz bunu e, görürük bizim təkliflərimizdə bu özəksini tapmışdır Hı -hı. keçən il apardığımız araşdırmalar göstərdi ki hazırda azərbaycanda audial mediada təqdim olunan məzmunun keyfiyyətinin aşağı olmasının ən böyük səbəblərindən biri reytinq ölçmə sisteminin qeyri-təkmil olmasıdır qeyri-mükəmməl olmasıdır əki ilə mötəbər olmasıdır. Ə, nə media subyektləri, nə reklamlu agentlikləri, nə ictimaiyyət, nə də digər qurumlar heç biri həmin hazırda mövcud olan reytinq ölçmə məlumatlarına tam etimat etmirlər. Bu da həmin bazarın ə, formalaşmasına bir maneçilik yaradır. Reklam bazarı zəifliyib, təbii ki, media bazarı əsasən reklam bazarından asıldı və media subyektləri bu bazarın sahəsində inkişaf edirlər. Bazar inkişaf etdikcə təqdim olunan məzmun inkişaf edəcək. Bütün bunları nəzərə alaraq, xüsusən də məzmunun inkişafında, koloritin rəngarəngliyinin artmasında, kanallarda yeknəsəylikdən qaçmaq, təkrarlılıqdan qaçmaqə görə reytinq məsələsi çox vacibdir və burada bizim təkliflərimiz irəli sürülür və bir sual da yenə də maraqlıdır mənə ə, televiziyada və radioda reklam bazarı. Məs reklam bazarı, yəni bizim konkret olaraq yüksək maaş almaq şansımız o qanunlarda da hər halda öz əksini tapa bilər. Bu istiqamətdə hansısa bir təkliflər varmı? Belə bir təkliflər əslində bundan əvvəl dediyim reytinq ölçmə sisteminin təkmilləşdirilməsi bunun bazı təkliflərindən biridir. Biz bazara müdaxilə edə bilmərik təbii ki, amma Adım. bazarın artıq o e, quruluşunu, onun sxemini e, bazara bir müəyyən bir şərait yaradılmalıdır ki, bazar işləyə bilsin. Bazara şəraitin də əsas meyarı, reytinq ölçmə sistemidir. Reytinq ölçmə sistemi olandan sonra sizin təklif etdiyiniz məhsulun qiyməti artıq öz dəyərini tapacaqdır. Tə ona uyğun olaraq da reklam sizə gələcək və yaxud da gəlməyəcək. Bu hə. sizin artıq işinizdən <laughs> hə. asılı olacaq. Öz reytinqimizdən hə. asılı olardı. Minnətdaram Səfədicəm. Çox sağ olun. Uğurlar. Buyur. Qanunu gözləyək. Sizə də sağ olun. Milli Televiziya və Radio Yayım Şurasının aparat rəhbəri Fazil Noruzov Real TV-də bizim qonağımız idi və məhz bu Müzakirə bu söhbət əsnasında televizya, radio ümumiyyətlə media ilə bağlı olan məqamlara toxunduğunu etiraf etmək lazımdır ki, bəli. Bizə həqiqətən yeni qanun lazımdır və bu qanun bizim gələn illər üçün işimizi mütləq tənzimləməlidir. Başqa cür ola bilməz. Çünki qanun hər yerdə qanundur və o qanunla oturub durmaq lazımdır. Salamat qalın. Əsas odur.